Ötən gün Meksikanın qərbində yerləşən Jalisco ştatında Pemex dövlət neft-qaz şirkətinə məxsus neft kəmərinə yanğın baş verib. Hadisə Tlahomulco de Suniga rayonu ərazisində duru yanacaq oğruları tərəfindən borunun qanunsuz olaraq deşilməsi səbəb olub. Hadisə baş verən ərazi yaxınlığında cinayətkarlara aid olduğu ehtimal edilən 7 maşın yanıb. Xəsarət alanlar barədə məlumat yoxdur. Alovun söndürülməsinə 170-dən çox yanğın söndürən və xilas edici cəlb olunub. Cabir Məmmədov, Səs TV.